Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi əziz qardaşlar. Bu gün aprel ayının 9-u 2025-ci il. Buyurun baxın, bax belə iki baş yanı balalı inək satılır. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inək mal sahibinin dediyinə görə 3-cü qarına doğub, təmiz ağ qulaq cinsidir. 3 gündür doğub əziz qardaşlar. Dişi balalıdır. Mal sahibi qeyd elədi ki, hal-hazırda 15 litr ulama verir. Buyurun baxın. Qiyməti 3600 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Ünvan Cəllabad rayonu. Real alıcılar buyursun əlaqə saxlasın. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Videoya sona qədər baxın. İkinci maldan da məlumatınız olsun. Mal sahibi qeyd elədi ki, təmiz ağ qulaqdır. Kim də istəyir gəlib baxa bilər, yoxlaya bilər, sağa bilər. 3 gündür doğub, dişi balalıdır. Maşallah olsun, mal da göz qabağındadır, görürsüz də. Mal sahibi qeyd elədi ki, o dədə-baba ağ qulaqlardandır, yəni köhnə mallardandır, köhnə malların cinsindəndir. Buyurun baxın. Yəni mal maşallah olsun göz qabağındadır. Kim alacaqsa Allah dönə-dönə xeyrin versin. Kim almaq istəyirsə getsin yerində sağsın, yoxlasın, alsın. Videoya da sona qədər baxın. İkinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inəkdə mal sahibinin dediyinə görə 3-cü qarına doğub, erkək balalıdır. Südü səhər axşam hal-hazırda 8 litr, qiyməti 2100 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Ünvan Cəllabad rayonu. Kim almaq istəyirsə dediyim kimi getsin yerində sağsın, yoxlasın, alsın. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın. Zəhmət olmasa baxdığınız üçün hər birinizə ilk öncədən təşəkkür edirəm. Buyurun baxın əziz qardaşlar. Almaq istəyənlər buyurub əlaqə saxlaya bilər.